2 nəfər Gürcüstan vətəndaşı əvvəlcədən əlbir olaraq Tbilisi şəhərində kurslar üsulla sex təşkil ediblər. Onlar burada əsasən qəhvə və şirniyyat məhsulları istehsal edib, daha sonra bu məhsulları tanınmış markaların Jacobs və Rafaello əmtəə ilə qanunsuz şəkildə markalayaraq satışa çıxarıblar. Keçirilmiş istintaq tədbirləri nəticəsində satış üçün hazırlanmış 10 mindən çox Jacobs əmtəə nişanlı markalanmış qəhvə, 2400-dən çox Rafaello əmtəə nişanı ilə markalanmış şirniyyat müsadir olunub. Faktla bağlı istintaq Cinayət Məcəlləsinin 196-cı maddəsinin 3-cü hissəsi ilə aparılır. Söz gedən maddə ilə 3 ildən 5 ilədək azadlıqdan məhrum etmə nəzərdə tutulur.